Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. Misir Qasımlıya hökm oxundu. Ukrayna Məhkəməsi Azərbaycan vətəndaşı, 2-ci Qarabağ müharibəsi veteranı Misir Qasımlı və onun dostu Süphan Quliyevə hökm oxuyub. Konkret AS xəbər verir ki, bugün keçirilən məhkəmə prosesində onlar adam oğurluğu, xuliqanlıq və silah saxlamaqda təqsirləndirilərək 8 il azadlıqdan məhrum ediliblər. Qeyd edək ki, 29 yaşlı Misir Qasımlı vətən müharibəsində iştirak edib. O, Kəlbəcərin azad olunmasına görə medalı ilə təltif olunub. Azərbaycanlılar bugün Xocalıya gedir. Ekologiya və Təbii Sərvətlər Nazirliyi, İqtisadiyyat Nazirliyi yanında Əmlak Məsələləri Dövlət Xidməti və Azərgöl Qapalı Səhmdar Cəmiyyətinin əməkdaşları dekabrın 3-də keçirilmiş görüşün davamı olaraq, bugün Rusiya sülhməramlı qüvvələrinin komandanlığı ilə müzakirələri davam etdirəcəklər. Yeni Sabah Hazapaya istinadən xəbər verir ki, nümayəndələrin Rusiya sülhməramlı kontingentinin komandanı General-Mayor Andrey Valkyovla danışıqları sülhməramlıların Xocalıdakı qərargahında baş tutacaq. Danışıqlarda Rusiya sülhməramlı qüvvələrinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazilərində aparılan qeyri-leqal iqtisadi fəaliyyətlər çərçivəsində faydalı qazıntıların qanunsuz istismarı, bundan irəli gələn ekoloji və digər fəsadlarla bağlı yataqlarda və müvafiq digər məntəqələrdə monitoring, əmlakın inventarizasiyası və ekoloji araşdırma işlərinin aparılmasının vacibliyi diqqətə çatdırılacaq. Qeyd edək ki, dekabrın 3-də Xocalıda Rusiya sülhməramlı qüvvələrinin qərargahında keçirilmiş müzakirələrin nəticəsi olaraq qeyd olunan fəaliyyət istiqamətləri üzrə ərazidə işlərin aparılması üçün Azərbaycan Respublikası Ekologiya və Təbii Sərvətlər Nazirliyi və digər aidiyyatı qurumların iştirakı ilə yol xəritəsinin hazırlanmasına başlanılıb. Bakı və Qərb statusa yox deyir. Rusiya nə deyir? Keçən həftə sonu rəsmi Bakı Qarabağda yuva salmış və getdikcə özlərini daha arxayın, daha həyasız şəkildə aparan separatçı törtöküntülərinə qəfil və çox təsirli bir mesaj verdi. Xankəndinə ekoloq mütəxəssislərdən ibarət monitoring qrupunu göndərməklə Qarabağın gerçək yiyəsinin kim olduğunu erməni kriminal ünsürlərə və onlara havadarlıq edənlərə əyani şəkildə bir daha xatırlatdı. Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramovun Rusiyalı həmkarı Sergey Lavrovla sırağa günkü görüşü bir neçə aspektdən xüsusilə yadda qalan oldu. Məsələn, Rusiya Xarici İşlər Nazirliyi rəhbəri bildirdi ki, Azərbaycanla Ermənistan arasında sülh müqaviləsi 1991-ci il Almatı bəyannaməsi əsasında imzalanacaq. Məlumdur ki, həmin sənədlə iki ölkə bir-birinin ərazi bütövlüyünü SSRİ tərkibindəki sərhədləri çərçivəsində tanıyıb. Rəsmi Bakının 5 prinsipi də özündə elə bu yanaşmanı ehtiva edir. Təsadüfi deyil ki, Bayramov Lavrovla görüşdə də xatırlatdı ki, Azərbaycan BMT nizamnaməsini və Almatı bəyannaməsini sülh müqaviləsinin bağlanması üçün yaxşı əsas hesab edir. Lakin təbii ki, hər hansı muxtariyyət statusu olmadan, yəni Bakı SSRİ dönəmində müttəfiq respublikalar arasında sərhədləri qəbul edir. Lakin Azərbaycan SSRİ-nin tərkibində mövcud olmuş timsiz filansız. Səbəb bəsitdir. Azərbaycan indi müstəqil dövlətdir və öz daxili inzibati quruluşunu, idarə etmə formasını seçməkdə sərbəstdir. Sovet dönəmindəki kimi daha Moskvanın ağzına baxası deyil. Hər halda hazırki Respublika Azərbaycan SSR-in yox, AXC-nin hüquqi siyasi varisidir. Bəs rəsmi Moskvada bu reallığı bölüşürmü? Yoxsa Almatı bəyannaməsi əsasında imzalanacaq sülh sənədinə də Qarabağ erməniləri üçün muxtariyyət statusunu saldırmağı, Azərbaycanı Azərbaycan SSR-ə çevirməyi xəyal edir? Çox təəssüf ki, Rusiya sonuncu sualla bağlı praqmatik mövqe sərgiləmir. Zaman isə gedir. Ceyhun Bayramovla görüşdə Lavrov da bu haqda heç nə demədi. Bu isə o anlama gəlir ki, Rusiya Bakı və İrəvan arasında daimi barışığa və əməkdaşlığa əsas olacaq, sülh sazişi məsələsində hələ də səmimi deyil. Daha dəqiqi Kreml üçün sülh müqaviləsindən qat-qat önəmlisi konfliktin qalmasıdır. Azərbaycan və Ermənistana əsas təzyiq rıçağı kimi. Şimal qonşumuzun Avropa Birliyinin Şar Mişelin patronajlığı ilə aparılan Brüssel sülh prosesini ifrat qısqanc münasibəti də buradan qaynaqlanır. Çünki ayı statusda təkid eləmir. Ermənilər də elə bilir ki, status sonrakı nəsillərə saxlanılsın mövqeyindən çıxış edən Moskva onlara yaxşılıq edir. Daha xəbərləri yoxdur ki, bu yolla o İrəvanı revanşistləri qızışdırıb, sülh sənədinin imzalanmasını sadəcə əngəlləmək, Qarabağda hərbi mövcudluğunu sonsuz eləmək istəyir. Yəni, Erməniyə yaxşılıq deyil, pislik eləmək niyyəti var. Rusiya sülhməramlı qüvvələrin müvəqqəti nəzarətində olan anklavda erməni silahlı dəstələrinin indiyədək tərk silah edilməməsi bunun daha bir sübutudur. Yeri gəlmişkən, Azərbaycan Xarici İşlər Nazirliyi başçısı Lavrovla görüşdə bu problemə də diqqət yönəldib.
Qeyd edib ki, Bakı ilə İrəvan arasında münasibətlərin normallaşması üçün ən mühüm amil 10 noyabr üçtərəfli bəyanatların tam yerinə yetirilməsidir. Lakin buna bir sıra hallar mane olur. Ermənistan silahlı birləşmələri Azərbaycan ərazisindən tam çıxarılmayıb. Mina təhlükəsi hələ də davam edir. 2021-ci ildə Azərbaycan ərazisində Ermənistan tərəfindən istehsal olunmuş 2700 mina aşkar edilib ki, bu da Laçın dəhlizindən sui-istifadə edildiyini göstərir. Bütün bu iradlar sözsüz ki, Ermənistandan daha çox Rusiyaya ünvanlı idi. Çünki Putinin imzası duran 10 noyabr sənədinin 4-cü bəndində açıq yazılıb ki, Rusiya sülh məramlı kontingenti erməni silahlı birləşmələrinin çıxarılmasına paralel yerləşir. Hanı bəs? Bu harasıdır? Dekabrın 3-də Azərbaycanın ekoloqlarından ibarət missiyası Laçın yolunda söhbət apararkən General Andrey Valkovdan birazcı aralda separatçıların qanunsuz polis əməkdaşları dayanmışdılar. Üstəlik, Rus sülh məramlıları növbəti dəfə ərazi bütövlüyümüzə hörmətsizlik edərək separatçı törtöküntüləri həyasızcasına Qarabağın rəsmi güc strukturu kimi təqdim elədilər. Hələ Rus hərbiçilərin yaxasındakı simvolu, sanki onlar Azərbaycan ərazisində yox, Ukraynada xidmət keçirlər. Sonra da ermənilər vahşivən qoparır ki, Azərbaycan Laçın yolunu bağlamağa hazırlaşır. Bunlar heç cür anlamaq istəmirlər ki, Qarabağda qanunsuz hərbi birləşmələr, qaldıqca Azərbaycan Laçın yolunu 2025-ci ili gözləmədən istənilən an nəzarət altına almaq hüququna malikdir. Çünki 10 noyabr sənədinə Ermənistan və Rusiya əməl etməyəcəksə, Azərbaycan üçün də o qüvvədən düşmüş olacaq. Demək, Laçın yolu da nəzarətə götürüləcək. Odur ki, Türkiyə Xarici İşlər Naziri Mövlud Çavuşoğlunun təbirincə desək, Ermənistan nə qədər tez ağıllansa, bir o qədər özü üçün yaxşı olar. Yox, Kremlin şirin vədinə aldanıb prosesi uzatsa, İrəvan sülh müqaviləsinin daha pis variantına tuş gələcək. Söz düşmüşkən, Moskva danışıqlarından sonraki birgə briefing zamanı Bayramov onu da bildirdi ki, Ermənistan və Azərbaycan arasında sülh müqaviləsi üzrə danışıqların 3-cü raundu bu ilin sonuna dək reallaşa bilər. Azərbaycan tərəfinin 3-cü cavab paketi artıq Ermənistan tərəfinə təqdim edilib və biz hesab edirik ki, bu ilin sonuna kimi Ermənistanla Azərbaycan arasında sülh müqaviləsi üzrə danışıqların 3-cü raundu keçirilə bilər, nazir bildirib. Təbii ki, Rusiya yenə barmaq eləməsə, belə bir ehtimal əfsus ki, yetərincə böyükdür. Bu xüsusda politoloq Eldar Namazovun 5 dekabr tarixli müəllif məqaləsində aşağıdakı sitat diqqət çəkir. Nəhayət, ayının vasitəçiliyi ilə Azərbaycan və Ermənistan liderlərinin Praqa görüşü baş tutdu. Elan edildiyi kimi tərəflər BMT Nizamnaməsi və Almatı Bəyannaməsi əsasında bir-birinin ərazi bütövlüyünü tanımaq və bu prinsiplər əsasında sülh müqaviləsi layihəsi hazırlamaq qərarına gəlib. İlk baxışda bütün beynəlxalq vasitəçilər bu hadisəni alqışladı və sevindilər. Ancaq hamısı mı? Əvvəlcə Valdai forumunda Rusiya prezidenti, sonra isə Rusiyanın xarici işlər naziri müsahibələrində incimiş poza aldılar. Bəs Dağlıq Qarabağın statusu? Siz bu məsələni bağlamaq qərarına gəldiniz, amma biz Rusiya hesab edirik ki, problemi bağlamaq yox, gələcək nəsillərə ötürmək lazımdır. Qoy onlar həll etsinlər. Krem bəlkə də ilk dəfədir bu qədər bir mənalı və açıq şəkildə bəyan etdi ki, bu konfliktin həllini istəmir. Hətta Bakı və İrəvan razılaşsa belə, Rusiya razılaşmır. Orijinal vəziyyətdir. Münaqişə tərəfləri münaqişəni bitirmək və barışmaq istəyir. Vasitəçi isə deyir, yox, gəlin təzədən dalaşın. Artıq gün kimi aydındır ki, Ermənistan-Azərbaycan münaqişəsində Moskva nə Ermənistanı dəstəkləyir, nə də Azərbaycanı, Rusiya münaqişəni dəstəkləyir. Bax belə. Necə deyərlər, əlavə şərhə lüzum qalmır.